Hər vaxtınız xeyir. Bu gün təkrar edəcəyimiz mövzu litosfer havaları, platforma və geosignallar, dağ əmələ gəlmə mərhələləri, vulkan və zəlzələlər. A qrup test tapşırıqları. Sual 1. Qondvanadan ayrılaraq Avrasiyaya birləşmiş və bu materik üçün yad quru sahələr hesab olunan yarımadalar. Deməli, bu yarımadalar Hindistan və Ərəbistandır. Deməli, ilk yaranan okean Pantalos olmuşdur. Ondan sonra ilk yaranan quru isə Pangeyadır. Pangeya bilirik ki, iki hissəyə ayrılmışdır. Şimalda Lavrasiya, cənubda isə deməli Qondvana. Qondvananın tərkibində olan Ərəbistanla Hindistan şimala doğru hərəkət etmiş. Ərəbistanla Avrasiyanın toqquşmasından Qafqaz dağları, Hindistanla Avrasiyanın toqquşmasından isə Himalay dağları formalaşmışdır. Deməli, birdə cavabımız olacaq nə? C bəndi. Gəlin nişanlayaq birdə C-ni. Birdə C. 2. Xəritə sxemə əsasən rəqəmlərə müvafiq gələn litosfer tavalarını müəyyən edin. Deməli, birinci hansıdır? Birdə baxırıq ki, Nazka olmalıdır. 1. Nazka. 2-yə baxırıq. 2 hansıdır? Aha, Nazka. 1-də, 2-də Ərəbistan. 3. Hind-Avstraliyadır. 4. Filippin tavalara uyğun gəlir. Deməli, Kalkos uyğun deyil. Sakit oşanda uyğun cənab Amerikası səhvdir. Deməli, 2-də cavabımız oldu. B bəndi. Sual 3. Litosfer tavalarının divergent sərhədində yerləşən adalardan deyil. Deməli, Azor, Pasxan, Müqəddəs Yelena, İslandiya. Bunlar divergent sərhəddə yerləşir. Kuril isə, deməli, konvergent sərhəddə uyğun gəlir. Yəni, subduksiya zonasında yaranıbdır. Sual 3-də cavabımız oldu. D bəndi. Sual 4. Alp Himalay dağlıq qurşağında yerləşən vulkanları seçin. Deməli, Hekla vulkanını burdan çıxırıq. Uyğun deyil. Alp Himalay, Ruiz, Cənubi Amerikadadır. Vezuvi və Etna qaldı. 4-də cavabımız A bəndi. Sual 5. Böyük litosfer tavalarını seçin. Böyük litosfer tavaları hansıları olar? Sakit Okean, Hind, Avstraliya. Nazqadır, Kakosdur, Karibdir. Bunlar kiçik litosfer tavaları 1 və 5. 5-də cavabımız D bəndi. Sual 6. Kaledon qırışıqlığı hansı geoloji erada baş vermişdir? Kaledon və Hertzin qırışıqlıqlar Paleozoy erasında baş veribdir. 6-da cavabımız D bəndi. Sual 7. Xəritə sxemə əsasən daha güclü zəlzələlərin baş verdiyi əraziləri müəyyən edin. Zəlzələlərin baş verdiyi əraziləri 1-də olar, 2-də olacaq. Deməli, 3-də, 4-də. 3-də, 5-də, 6-də olmaz, 4-də olacaq. 1, 2, 4, 7-də cavabımız Y bəndi. Sual 8. Şaqlıq tektonik hərəkətlər zamanı fayların qırılmaları boyunca yaranan qalxmalar və enmələr nə zadlanır? Deməli, qalxmalar və enmələr Horst və Graben adlanmalıdır. 8-də A bəndi. Sual 9. Dağ əmələgəlmə mərhələlərini geoloji yaşın azalmasına görə sıralayan. Deməli, 2 gələcək azalmasına görə. Baykal, sonra gəlir Kaliodon, sonra gəlir Hersin, ardıca gələcək Mezozoy, 5, sonra da gəlir 4. Deməli, 2, 3, 5, 4, 9-da cavabımız Y bəndi. Sual 10. Hansı yarımadalarda tektonik proseslər daha zəif baş verir? Deməli, Kola, Kamçatka. Kamçatkanı çıxırıq, Kola da zəif olar. Kiçik Asiya ilə Çukota baxanda hər ikisində tektonik proses baş verə bilər. Labradorla Koreya, deməli, tektonik cəhətdən sabitdir. Kırımla Apennin isə uyğun gəlmir. Malakka, Abşeron. Abşeronda çıxırıq buradan. Deməli, zəlzələ zonası olduğu üçün. Labradorla Koreya sabit olduğu üçün onda cavabımız oldu C bəndi. Deməli, onda cavabımız oldu C bəndi. Sual 11. Fəaliyyətdə olan vulkanları müəyyən edin. Videomuz qeyd olunur. Aha. Çimbarosu fəaliyyətdə deyil. Dəmavət fəaliyyətdə deyil. Etna fəaliyyətdədir. Toxumulko fəaliyyətdədir. Kazbek Gürcistan arasında yerləşir. O da fəaliyyətdə deyil. Krakatoa İndoneziyadadır, o fəaliyyətdədir. 2, 5, 6. 2, 5, 6. 11-də cavabımız C bəndi. Sual 12. Xəritə sxemə əsasən zaman platformaları təyin edin. Zaman platformaları baxa görə hansıdır? Ön Qafqaz, Turan, bir də Qərbi Sibir.
2, 3, 4. 2, 3, 4 hansı variantdadır? 12-də cavabımız B bəndi. Sual 13. Uyğunluq gözlənilmişdir. Vulkan boğazı, krater, lava. Vulkan püskürməsi zamanı səthə çıxan və ətrafa yayılan odlu maye nədir? Lavadır. Deməli, üstə cavabımız A bəndidir. Yerin dərinliklərində ərinti halında olan maqma yer səthinə çıxdığı kanal vulkanın boğazıdır. Sonra vulkan püskürməsi zamanı dağın təpəsində əmələ gəlmiş çökəklik kraterdir. Baxırıq görək 1-ə B, 2-ə C, 3-ə A. 13-də cavabımız oldu nə? C bəndi. Sual 14. Sual 14-də keçək. Müvafiq olaraq qədim və cavan platformaları müəyyən edin. Deməli, qədim olsun. Birinci, ikinciyə isə cavan platforma uyğun gəlir. Qərbi Sibir, Ön Qafqaz, Turan. Bunlar hamısı nədir? Cavandır. 1, 3, 4. Qədim olanlar 2, 5, 6. 2, 5, 6. 1, 3, 4, 2, 5, 6. 14-də cavabımız oldu. C bəndi. Sual 15. Zəlzələnin seismik dağların gücü hansı şkalaya əsasən təyin edilir? Deməli, Celsius olmaz. Beaufort küləyin gücüdür. Kelvin. Fahrenheit bunların adiyyatı yoxdur. Richter şkalasıdır. Bunu əzbərə bilirik. Dağıntıların əgər dağıntının gücü deyərdisə, onda Mercalli şkalası olardı. 15-də cavabımız D bəndi. Sual 16. Krater adlanır. Vulkan püskürməsi zamanı səthə çıxan və ətrafa yayılan odlu maye lava adlanır. Yerin dərinliklərində ərinti halında olan maqma yer səthinə çıxdığı kanal vulkan boğazıdır. Vulkan püskürməsi zamanı dağın təpəsinə əmələ gəlmiş çökəklik budur. Cavabımız palçıq vulkanlarının yer səthinə axdığı maye sazı adlanır. Vulkan boğazında qalıb soyuyaraq bərkimiş lava nek adlanır. Sual 16-da cavabımız oldu. C bəndi. Sual 17. Hansı yarımadalar geoloji keçmişdə qədim Gondwana materikinin tərkibində olmuşlar? Bayaq da birinci sualda var idi. Ərəbistan və Hindistan. Sual 18. Materik və okean tipli litosfer tavalarının toqquşma zonalarında yaranan adaları müəyyən edin. Materik və okean tipli tavalardırsa, burada divergent sərhəddə yerləşənlərə çıxmalı. 2 uyğun deyil, 6, 3 uyğun deyil. 1. Kuril, 4. Yapon, 5. Aliot. 1, 4, 5. 1, 4, 5, 18-də cavabımız Y bəndi. Sual 19. Paleotektonik proseslər. Qədimdə baş vermiş tektonik proseslərdə bu düzgün variantdır. Deməli, A uyğundur. Kaynozo erasında yaranan müasir dövrədək davam edən tektonik proseslər bu neotektonik proseslərdə uyğun gəlməz. Vulkanizmin aktiv olduğu ərazilərdə baş verən tektonik proseslər bu da uyğun deyil. Palçıq vulkanlarının ətrafında yanının nisbətən zəif olması ilə seçilən tektonik proseslər uyğunluq pozulub. Materik və okean tipli litosfer tavaların subduksiya zonasında baş verən tektonik proseslər adiyyatı yoxdur. Paleotektonik deyirsə qədim olandır. 19-da cavabımız A bəndi. Sual 20. Aşağıdakı bəndlərdən hansı süxurların verilmiş aşınma növünə aiddir? Fiziki aşınma haqqında fikirlər verilibdir. Süxurlar gündüz istidən genişlənir, gecə isə soyuqdan sıxılır. Bu düzgün fikirdir. Havanın temperaturunun su qərzində kəskin dəyişməsi nəticəsində yaranır. Bu da düzdür. Səhralarda daha sürətli olur, düzdür. Quru iqlim şəraitində baş verir, düzgün fikirdir. Canlı orqanizmlərin təsiri ilə rütubətli ərazilərdə daha intensiv baş verir. Fiziki aşınma xeyir. Bura ərazilərdə olduğu üçün 20-də cavabımız Y bəndidir. Sual 21. Sönmüş vulkanlardan deyil. Cimbarosu, Qızılboğaz, Elbrus, Kazbek sönübdür. Etna sönmüş vulkan deyil. Sual 22. 21-də cavabımız oldu D bəndi. 22. Sual 22. Cədvələ əsasən uyğunluğun hansı sıralarda pozulduğunu müəyyən edin. Paleotektonik proseslər, böyük su arz dağları uyğundur, neotektonik proseslər, ant dağlar. Deməli, bu düzgün fikirdir. Şərqi Avropa düzənliyi paleotektonik, Braziliya yaylası neotektonik yazıbdır. Bu səhv fikirdir, ikini götürürük. Appalaz dağlarına paleotektonik, Qafqazda neotektonik yenə düzgün fikir veribdir. Tiyanşan dağlarını paleotektonika veribdir, səhv fikirdir. Almanya Poşovalı da pozur burada. Ural dağları 4 ona görə götürürük. Ural dağları ilə Anadolu yaylarının yerləri yenə səhv verildi. Səhv verildiyi, yox, düz verilibdir. Paleotektonika Ural. Neotektonika Anadolu yaylası. Himalay dağlarını paleotektonika səhv veribdir. Neotektonik deyəndə Mississippi ovalığı deməli, bu olan yerlərdə səhv verildi.
Ona görə də cavabımız oldu 2, 4, 6. 22-də cavabımız Y bəndi. Sual 23. Doğru fikri müəyyən edin. Maqmatik və metamorfik süxurlardan ibarət olan platforma örtüyü, platformanın alt mərtəbəsi. Bu yanlış fikir, bu kristallik bünövrənin tərifidir. Sönmə süxurlardan ibarət olan kristallik bünövrə platformanın üst mərtəbəsidir. Bu da xeyir platformanın hansıydı? Platforma örtüyünə aiddir. 23. Platformaların kristallik bünövrələrinin yer səthinə çıxdığı sahələr, sipərlər, qalxanlar adlanır. Bu düzgün fikir olacaq. Platformalar litosfer tavlarının sərhədlərində yerləşən hissələrdir, səhvdir. Ən qədim platforma Hessin dağamələ gəlməsində yaranılmışdır. Bu da səhv fikirdir, arxiv və protozoidadır. Deməli, platformaların kristallik bünövrələrinin yer səthinə çıxdığı sahələr, sipərlər, qalxanlar adlanır. 23-də cavabımız C bəndir. Sual 24. Vulkan konusunun təpəsindəki çökəklik necə adlanır? Episentrinə hipocentr zəlzələyə aiddir. Qeyzer isti suya aiddir. Magma ocağı vulkanın başlanğıcıdır. Təpəsindəki çökəklik deyirsə kraterdir. 24-də cavabımız A bəndir. Sual 25. Himalay dağlarının yaranmasına səbəb olan litosfer tavalarını müəyyən edin. Litosfer tavalarını mən bayaq da demişdim ki, Avrasiya ilə Hind-Avstraliya tavalarının toqquşması. Bir də burada Hindistan yarımadası da böyük rol oynayır. Şimali Amerika uyğun gəlməz. Filippin uzaqdır. Sahil Okeanı da uzaqdır. Ərəbistanla Antarktida uyğun gəlmir. Nazka ilə Kokos da uzaqdır. 25-də Y. Yox, 25-də cavabımız nədir? A bəndidir. Nişanlamışam bura. 25-də cavabımız A bəndi. Sual 26. Vulkan krateri adlanır. Vulkan konusunun təpəsində əmələ gələn çökəklik. Bu düzgün fikirdir. Səthə çıxan kül və zəhərli qazlar. Bu nadiyyatı yoxdur. Vulkanik dağın yamacları ilə axan odlu maye, lavadır. Yerin daxilində vulkanın yarandığı maqma ocağı, elə maqma ocağı sayılır. Dənişdə istiliyin nəticəsində yaranan qaynar sular yer səthindən çıxdı. Qeyzerlər adlanır. Bu da adiyyatı yoxdur. Vulkan konusunun təpəsindəki əmələ gələn çökəklik vulkan krateri adlanır. Sual 26. Cavabımız A bəndir. Sual 27. Sxemə əsasən rəqəmlərdən hansı vulkanın boğazına uyğun gəlir? Vulkanın boğazı görürsə hansı hissədir? 3-dür. 27-də 3-də C bəndində verilibdir. 27-də cavabımız C bəndidir. Sual 28. Klasteri düzgün tamamlayan bəndi müəyyən edin deyir. Qondvaniyə aiddir. Cənubi Amerika, Avstraliya, Antarktida, Afrika, Şimali Amerika, Lavrasiyaya aiddir. 28-də cavabımız B bəndidir. Sual 29. Qrifon adlanır. Qeyzerlərin səthində əmələ gətirdiyi çökəklik qrifondur. Bu düzgün fikirdir. Palçıq vulkanlarının yer səthinə axdığı maye salca adlanır. Vulkan boğazında qalıb soyuyaraq bərkimiş lava nektir. Diametri 1,5 km-dən artıq olan vulkan krateri nə adlanırdı? Deməli, diametri 1,5 km-dən artıq olan vulkan krateri kaldera adlanırdı. Bu fikirdə çıxdıq. Yerin daxilində zəlzələ təkanlarının yarandığı sahə hipocentr adlanır. 29-da cavabımız oldu A bəndi. Qeyzerlərin səthdə əmələ gətirdiyi çökəklik qrifon adlandı. Sual 30. Divergent sərhəd nəyə deyilir? Tavaların toqquşduğu sərhəd səhvdir, ayrılma olmalıdır. Tavaların bir-birindən uzaqlaşdığı sərhəd. Bu fikir düzdür. Granit və bazaltın sərhəddi nə idi? Konrad sərhəddi. Yer qabığı ilə üst mantiya arasındakı sərhəd nə idi? Moxo sərhəddi. Çökmə süxurla maqmatik süxur arasındakı sərhəd deyə bir qayda yoxdur. Deməli, cavabımız oldu 30-da. Tavaların bir-birindən uzaqlaşdığı sərhəddə divergent sərhəd deyilir. 30-da cavabımız B bəndi. Sual 31. Sahələri fasiləsiz olaraq kiçilən okeanlar hansılardır? Deməli, kiçilən okeanlar olacaq şimal buzlu okeandan sahil okean, böyüyənlər isə Hind okeanı ilə Atlantik okean 2 və 3. 2 və 3, deməli, 31-ci sualda cavabımız A bəndi. Sual 32. Qeyzerlərin geniş yayıldığı ərazilər hansılardır? Qeyzerlər daha çox seismik cəhətdən aktiv ərazilərdə yayılıbdır. Yeni Zelandiya, Mesopotamiya, İrlandiya. Bax, İrlandiyanı ümumiyyətlə çıxar. Yeni Zelandiya uyğun gəlir. Mesopotamiyada olmaz. Kiçik Asiya, Florida, Ərəbistan, Florida. Kiçik Asiyada yenə uyğun gələ bilər. Avstraliya, Appalach, Kordilyer. Appalachda olmaz, Avstraliyada ümumiyyətcə olmayacaq, Kordilyerdə yenə uyğun gəlir,
APN, Kamçatka, İslandiya uyğundur. Skandinaviya olmur. Şimali Afrika'da bəzi yerlər tektonik olduğundan sayıla bilər. Kamçatka'da sayıla bilər. APN, Kamçatka, İslandiya daha çox uyğun gəlir. 32-də cavabımız D bəndi. Sual 33. Xəritə sxemdə şifrələnmiş əraziləri əsasən ən fəal vulkanizm regionunu müəyyən edin. Deməli, 4-də olmaz, 5 olmaz. Ən fəal vulkanizm regionu 4, 5, 2-də olmaz. Deməli, 1, burada daha çox dağlar yayılıbdır. 4-də, 5-də platformaya uyğun gəlir. 2-də də olmayacaq vulkanizm ərazisi. Ən çox vulkanlar hansı hissədə yayılıbdır? Bax, bu 3 olan hissədə yayılıbdır. İndoneziyaya aid olan hissələr. Semeru-dur, Krakatau-dur və s. vulkanlar var burada. 33-də cavabımız oldu, C bəndi. Sual 34. Sxemə əsasən verilmiş məntəqələrdən hansında zəlzələnin gücünün daha çox olduğunu müəyyən edin. Deməli, ox istiqamətində baxsaq, birinci yaxın olan A bəndidir. 34-də cavabımız A bəndi. Sual 35. Xəritə sxemdə şifrələnmiş sahələr uyğun gəlir nəyə? Qədim geosignallar, xeyr. Qədim geosignallara uyğun gəlmir. Fəal vulkanizm ərazilərinə burada vulkan püskürməsi fəal deyil. Sonra seismik qurşaqlar uyğundur. 35-də cavabımız C. Divergent sərhədlər verib. Bunlar divergent sərhəd sayılmır. Fəal vulkanlar bu hissədə yox idi. Qədim geosignal sayılmır. Divergent sərhədlər də hamısı sayılmır. Rif dərəsi. Bu Himalay dağlarının keçdiyi üçün yenə sayılmır. Seismik qurşaqlara uyğun gəlir. 35-də cavabımız C bəndi. Alp Himalay, Orta Atlantik silsiləsi, sonra Sahil Okean silsiləsi. Bir də Ant Kordilyer seismik qurşaqları var. Orta Okean silsilələri, deməli Alp Himalay qurşağı, Sahil Okean odlu qövsü. Bir də Ant Kordilyer seismik qurşaqları mövcuddur. 35-də cavabımız oldu, C bəndi. Sual 36. Şəkil sxemə əsasən uyğunluğu müəyyən edin. Görürsünüz, burada qırılma yoxdursa, deməli bu geosignaldır. Ona görə də birinci olacaq antiklinal, ikinci sinklinal, yenə antiklinal. 36-da cavabımız B bəndi. Sual 37. Geosignal sözündə də həm də görürsünüz, uyğun gəlir axır hissələr. Sonra sual 36 oldu. B bəndi 37. Zəlzələ və müasir dağ əmələ gəlmə zonalarında yerləşən əraziləri müəyyən edin. Zəlzələ 1 bax uyğun deyil, 2 uyğundur, 3, 5-də uyğundur, 4 uyğun olmaz, 6 uyğun olmaz, 3-də uyğun gəlir. 2, 3, 5. 2, 3, 5. 37-də cavabımız Y bəndi. Sual 38. Divergent zonlarda yerləşən vulkanlarımız hansılardır? Lüyulyanko, Krakatau. Cənubi Amerikada, İndoneziyada yerləşir. Etna, Erebus. Videomuz deməli qeyd olunub. Aha. Lüyulyankonda, Cənubi Amerikada, Krakatau, İndoneziyada, Erebus, Antarktidada yerləşir. Etna uyğun gəlməz. Hekla və Bandarbunga, İslandiyada yerləşir. Divergent sərhəddə uyğunu. Vezuv, Vilnius, Sovqaz, Etna, Kotopaxi. Bunlar da uyğun gəlməz. 38-də cavabımız oldu. C bəndi. Vezuv dedik ki, İtaliyadadır. Deməli, hansı yarımada? Apennin yarımadası, Vilnius, Sovqazı bildik ki, Kamçatka yarımadasında, Kotopaxi. Ekvador ərazisindədir. Etna, deməli, hansı adada yerləşir? Sicilya adası İtaliyanın ərazisindən düşür. Yəni, bu, ümumiyyətlə, daha çox müəllimlər öyrənir hansı ölkədə yerləşir. Amma, yəni, abituriyentlər də bilsə daha yaxşı olar. Baltik qalxanı hansı platformaya aiddir? Qərbi Sibir olmaz, Çin, Koreya olmaz, Orta Sibir olmur, Şimali Amerika olmaz, Şərqi Avropaya uyğun gəlir. 39-da cavabımız Y bəndi. Sual 40. Şəkil sxemdə sual işarəsi olan hissə nəyi ifadə edir? Burada görürsünüz ki, çökmə var.
oxlar aşağını göstərir. Antiklinal sinekliz olmaz. Bu horse və grabendir. Ona görə də 40-da cavabımız oldu Y. Graben. Grabenin həsr. Əgər kənarları istəsəydi bizdən horse olardı. Sual 40-da cavabımız Y bəndir. Sual 41. B qrup test tapşırıqlarındayıq. Subduksiya adlanır. Okean litosfer tavasının materik litosfer tavasının altına batmaq prosesi. Deməli, bu düzgün fikirdir. Nəhəng çayların əmələ gətirdiyi alüvial düzənliklər və deltalar. Delta bilirik ki, çayların gətirdiyi çöküntülərdir. Alüvial düzənliklər də yenə çayların gətirdiyi çöküntülərdən yaranır. Vulkan sökülməsi zamanı yaranan vulkanik qaz kül bulutları. Bunlar aid deyil. Platformaların nisbətən yuxarı qalxmış sahələri. O qalxan sper ayrı mövzudur. Əvvəllər dəniz dibi olmuş ərazilər. Bu da dənizin çəkilməsinə aiddir. Yəni ki, subduksiya ilə uyğunluq təşkil etmir. Okean litosfer tavasının materik litosfer tavasının altına batma prosesi nə adlanır? Subduksiya adlanır. 41-də cavabımız A bəndir. Sual 42. İslandiya adasında yerləşən Tingvellir milli parkında nəyi müşahidə etmək olur? Gəlin baxaq görə nəyi müşahidə etmək olur? Subduksiya prosesinin səhvdir. Şimali Amerika və Avrasiya tavalarının bir-birinə toqquşması səhvdir. Şimali Amerika və Avrasiya tavalarının bir-birinə aralanması uyğun olacaq. Okeanik tavanın materik tipli litosfer tavasının altına gömülməsi uyğun deyil. Materik tipli litosfer tavasının okeanik tavanın altına gömülməsi bu da uyğun deyil. 42-də cavabımız oldu. B bəndi. Sual 43. Xəritə sxeməyə əsasən litosfer tavalarının bir saniyə videomuz qeyd olunur, baxaq. Xəritə sxemi əsasən litosfer tavalarının divergent sərhədlərini müəyyən edin. Divergent sərhədlər harada olacaq? 4 uyğundur, 2 uyğundur, 2, 4. 2, 4 hansında var? 2, 4, bir də 5 uyğun gəlir. 2, 4, 5 A bəndindədir. 43-də cavabımız oldu A bəndi. Deməli, 43-də cavabımız oldu 2, 4, 1 də 2, 5. Sual 44. 43-də cavabımız A bəndidir. Sual 44. Verilən ərazilər geotermik pillərin daha böyük və daha kiçik olmasına görə qruplaşdırın. Geotermik pillər platformalarda daha böyükdür. Deməli, 1 və 2 olaraq qruplaşdırsaq, Alp dağları, Şərqi Avropa düzənliyi, Apennin yarımadası, Böyük Çin düzənliyi böyükdür. Yapon adalarında Qərbi Avstraliya yaylası, deməli 1-ə 2 4 6 1 3 5 ikinci variantı uyğundur. 44-də cavabımız Y bəndi. Burada nəyə başa düşdük? Deməli geotermik pillə platformalarda daha böyükdür, geosignal ərazilərdə isə daha kiçikdir. Sual 45. Litosfer tavalarının divergent sərhədinə uyğun gələn adları qruplaşdırın. Deməli, divergent sərhədində İslandiya, Şimali Amerika ilə Avrasiya arasına uyğun gəlir, düzdür. Kuba, Hawaii, Galapagos, müqəddəs yerində. Deməli, 1-ə 1 uyğun gələndə baxaq görək. 2-yə 5 uyğun gəlir. Cənubi Amerika ilə Afrika arasına deməli, müqəddəs yerində. 3-ə isə 4 versək. Nazca və Kokos arasında Galapagos. 3-ə də 4 verir. Deməli, 45-də cavabımız D bəndə uyğun gəlir. 1, 4, 5. 1-i, 4-ü, 5-i çıxdıq. 2, Kubanı, deməli, heç bir yerə uyğunlaşdırmamışıq. Kokos və Nazca uyğunlaşmaz. Sonra, Hawaii. Hawaii heç bir yerə uyğunlaşdırmadı. Deməli, 1-ə, 1, 2-yə, 5, 3-ə isə 4 uyğun gəldi. D bəndi, düzgün fikirdir. Sual 46. Okean tipli yer qabında yerləşən vulkan hansıdır? Orisava, Kulyusu, Sopkası, Etna, bunlar hamısı materik tiplindədir. Vezuvinə çıxırıq. Manaloa, Manakeya isə bunlar okean tipli yer qabında yerləşir. 46-da cavabımız D bəndi. Sual 47. Kiçik litosfer tavalarının divergent sərhədinə yerləşən vulkanik adalar. Deməli, kiçik litosfer tavalarının divergent sərhədinə, ayrılma sərhədinə yerləşən vulkanik adalar.
Bu divergentdə yerləşmir Kuril Aleut, yəni yerləşmir Galapagos, Antil, kiçik litosfer tavalarının divergent sərhədinə uyğun gəlmir. Az orada çıxırıq. Yenə Antildə çıxırıq. Galapagos deyirsə, Nazca və Kokos arasında kiçik litosfer tavalarının divergent sərhədinə yanımdır. 47-də cavabımız D bəndi. Sual 48. Doğru fikirləri müəyyən edin. Mantiya əsasən ərimiş, lakin yüksək təzyiq nəticəsi sıxılmış maddələrdən ibarətdir. Bunu düzgün olaraq götürək. Yer qabığı okean çökəlişlərində daha qalın olur, səhv fikirdir. Nüvənin üst və mantiyanın alt hissəsi birləşdə litosfer adlanmaz. Magnet və coğrafi meridian kəsişməsindən yaranan magnet meyl bucağı 11,5 dərəcəyə bərabərdir. Bu da düzdür. Deməli, 1 və 4-ü götürsək, cavabımızı yoxlayırıq görək 48-də B bəndi düzgün fikirdir. Sual 49. Sönmüş vulkanları müəyyən edin. Deməli, burada sönmüş vulkanları müəyyən etməliyik. Erebus, Mandarburga, Munga, Montanpele. Bu aktiv olacaq. Mandarburga da aktiv olacaq, Erebus da aktiv olacaq. Demavet, Kenya, Cimborosu. Sönmüş vulkanlarda Kazbek, Sönüm, Elyaf, Yatlaya, Kudul, De Ruiz. Bunlara baxırıq. Kazbek sönübdür. Kazbek'i çıxdıq. Elbrus, Kamerun, Momotombo. Sonra gəlir Denali, Orisama, Pinatubo. Denali dağdır, Orisama, Pinatubo uyğun gəlir, Momotombo, Kamerun. Deməli, burada Kamerun da aktiv vulkandır, Elbrus sönmüş vulkandır. Biz yəni sönmüşləri tapdıq, Elbrus, Kazbek. Buradan bunları tapdıq sənin üçünü, diğərində yox idi variantda. Demavent, Kenya, Cimborosu sönmüş vulkanlar. 49-da cavabımız oldu. B bəndi. Sual 50. Vulkanlar. Uyğunluğu müəyyən edir. Magmatik palçıq. Palçıq vulkanlara görə Hekla ilə Kilimanjaro uyğun gəlməz. Vezuv, Kotopax palçıq vulkanı deyil. Pinatubo Etna yenə palçıq vulkanı deyil. Vezuv, Krakatoa palçıq vulkanı deyil. Torağay, Keyrəki palçıq vulkanıdır. Vezuv ilə Etna da magmatik vulkanıdır. Sual 50-də cavabımız A bəndi. Sual 51. Fərqli və oxşar cəhətləri Eylervin diaqramının köməyi ilə müəyyən edin. Lyulyanko, sonra Hekla. Divergent sərhəddə yerləşir deyirsə, 2-yə 1. Qərb yarımkürəsinin vulkanıdır desə, hər ikisinə aiddir. Subduksiya zonasında yerləşir Lyulyanko vulkanıdır. 3. Okean tipi yer qabığında yerləşir desə, bu İslandiyaya aiddir. 2-yə də 4. Deməli, 2-yə 1, 4, 1-ə 3, 3-yə isə 2. Deməli, 51-də cavabımız oldu, D bəndi. Sual 52. Şimali və Cənubi Atlantika silsilələri üzərində yaranmış adaları müəyyən edək. Deməli, Yapon adası, Tasmaniya, Madagaskar, bunlar pozulur. İslandiya, Azor müqəddəs yerliyinə uyğundur. Sardinya, Sicilə, Korsika adası. Bunlar da çıxaq, heç biri uyğun deyil. Marian Aliot uyğun deyil. Filippin, Şri Lanka, Hawaii heç biri uyğun deyil. 52-də cavabımız B uyğun. İslandiyadır, Azordun, Müqəddəs Yelena uyğunluğu qoruyur. 52-də B bəndi. Sual 53. Litosfer təvalarının konvergiya səyahətindən uyğun gələn adaları qruplaşdırın. Deməli, Hind, Avstraliyanın sahil okeanı, Şimali Amerika və Karib sahil okeanından Avrasiya. Antil adalar isə hansına uyğun gələr? Şimali Amerikanın Karibik yazsaq, Antili. Kurili isə hansına yazmalıyıq? Sahil okeanı Avrasiya yazmalıyıq. Kurili 2. Hawaii heç birinə uyğun gəlməyəcək. Azor. Konvergent sərhəddə dediyi üçün heç birinə uyğun gəlməyəcək. Yeni Zelandiya. Deməli, 2-yə nə yazdıq? 2-yə 1 yazdıq. 2-yə 1. 3-ə 2 yazmışıq, 2 hansıdır, Kuril düzdür, 1-ə 3 yazılıbdır, Hind Avstraliya ilə sahil okean toqquşmasından Hawaii uyğun gəlir. Deməli, 1-ə 3 yazılıbdır. Onda 53-də cavabımız olmalıdır. Deməli, uyğun gəlməyəcək, uyğunluq yəni səhv veriləcək.
2-yə 1 uyğun gəlir. 3-ə 2 də uyğun gəlir. Diqqətlə baxsa 2 variant da var imiş. Aha. Deməli, hava deməli, mən dediyim ki, uyğunluğu pozubmuş. Sonra gəlir. Hind Avstraliya ilə Sakit Okeanı toqquşma zonasına Yeni Zelandiya yerləşir 5. Hava isə həqiqətən heç birinə uyğun gəlmirdi. Ona görə Yeni Zelandiyanı da çıxdıq. Yox, Yeni Zelandiya niyə çıxırıq buradan? 1, deməli 2, bir də 5 uyğundur. 3 və 4 uyğunluğu pozurdu. 1-i 10-da istifadə edirdik, 2-nə 5-i də istifadə edirdik. 4 və 3-də uyğunluğu pozur üçün 53-də canımız yer bəndi. Sual 54. Müvafiq olaraq Sicilya, Honşu və İslandiya adlarında yerləşən vulkanları müəyyən edir. Sicilya adasında bilirik ki, Vezuvi olmayacaq. Orisava, Hekla, Kotobaxı yerləşmə etnadır. Honşu adasında Fujiyamadır. Hekla vulkanı isə İslandiyada yerləşir. 54-də canımız A bəndi. Sual 55. Kaliodon və Hersin dağa məcəlmə mərhələlərində yaranmış dağların verildiyi sıranı müəyyən edin. Yalnız Kaliodon və Hersin olsun. Burada Kordilyer verib, Himalay verib. Bunlar səhv fikirlərdir. Skandinavi, Ağbalaz, Ural, Böyük Su ayrıca uyğun gəlir. Alp pozubdur. Burada sıranı Ant dağları ilə, Atlas dağları ilə, Qafqaz, Tiyanşan. Yox, Tiyanşan pozmuyub. Ümumiyyəcə, Atlasla Qafqaz dağları pozubdur. Hətta Tiyanşan da yenidən yanılmış dağlar olduğu üçün aktiv dağlardır. Hətta Tiyanşana da çıxmaq olar. İki dövrə uyğun gəldiyi üçün bunu çıxmadım. Böyük Xinqan, Sahil, Sıra dağları, Alp və Ant. Altı antibuları da çıxırıq. Bir də burada sahil sıra dağlara çıxılır. Cavabımız olacaq Skandinaviya, Abbalaz, Ural, Böyük Su ayrıcı. Deməli, Skandinaviya bildik ki, Kaliodona uyğun gələcək. Sonra Abbalazın şimalı Kaliodona, cənubu Hersinə, Uralın da şimalı yenə Kaliodona, cənubu Hersinə, Böyük Su ayrıcı da isə Böyük su ayrıcı da hansına aid oldu? Hersinə aiddir. Deməli, 55-də cavabımız oldu B bəndi. Sual 56. Alp Himalay qurşağına aid olan Qafqaz dağları ildə 3 mm qalxır. Bu proses belə davam edərsə, Qafqaz dağlarının 12 metr hündürləşməsi üçün nə qədər vaxt lazım olduğunu hesablayın. Deməli, nə deyir? İldə 3 mm qalxır. Bir ildə nə qədər qalxır? 3 mm. Bizdə də deyir ki, 12 metr qalxması üçün. 1 santimetrin 10 millimetrdir. Bunu bilirik. O zaman 12 metrin, deməli, 1 santimetr 10 millimetrdir. 1 metrin neçə santimetrdir? 100 santimetr. Bunu da bilirik. Deməli, onda olacaq 12 metrin nə qədər olar? 12 metrin olacaq 1, 2, 3, 12 min millimetrdir. 1 metrin 100 santimetrdirsə, onda olacaq. Neçə millimetrdir? 1 metrin 1000 millimetr. 12 metrin deyəcək 12 min millimetr. Deməli, 12 mini 1-ə vururuq, böləcək 3-ə nə qədər eləyir? 4 min. X-ımız bərabər oldu 4000. Özü də il. 4000 ilə baxaq görə hansındadır? 56-da cavabımız oldu D bəndi. Sual 57. Elevin diaqramına əsasən uyğunluğu müəyyən edin. Horst və Graben iki tektonik qırılmanın arasındakı hissəsinin enməsi nəticəsində formalaşmış mənfi strukturdur. Arasında hissəsinin enməsi nəticəsində formalaşmış mənfi strukturdur deyirsə, 2-yə gələcək 1. Qırılmanın mərkəzi hissəsinin qalxması nəticəsində yaranan qabarıq formada deyirsə, Horsa aiddir. Şərqi Afrika sığma zonasını təşkil edən strukturlardan da deyirsə, hər ikisinə aiddir. 1-ə 2, 2-yə 1, 3-ə isə 3 aiddir. Deməli, 57-də cavabımız oldu, B bəndi, düzgün tapıldı. Sual 58. Hansı ərazidə yerləşən faydalı qazıntı
mədənlərində temperatur daha yüksək olar. Temperatur daha yüksək olar. Geosignal ərazilərdə Braziliya olmaz. Böyük Britaniyada soyuğun opozur. Ant dağları uyğun olacaq. Skandinaviyanın Apalaz dağlarında çıxır. 58 cavabımız C bəndir. Sual 59. Uyğunluğu müəyyən edin. Alp Himalay dağlıq qurşağı. Konvergent sərhəd. Baxaq görək. Buna uyğundur. Konvergent sərhəddə uyğundur. Aliyot odaları və Aliyot novu. Divergent sərhəddə. Şimali Atlantika silsiləsi divergent sərhəddə uyğundur. Bu yenə də konvergent sərhəddə uyğundur. Deməli, bu yalnız birinə aid olmalıdır. Yalnız birinə aid olan D bəndidir. Sual 59-da D bəndidir. Sual 60. Orta Atlantik silsiləsinə aid deyil. Eksogen proseslərinin təsiri daha güclüdür. Bu səhv fikirdir. Meridional istiqamətdə uzanan tavlanın ayrılma sahəsindədir. Düzdür. Bunlar çıxırıq. Yer qabığının qeyri-sabit sahəsi düzgün fikirdir. Rift dərsən malikdir. Bu da düzgün fikirdir. Eksogen proseslər yox. Daxili proseslər deyilsəydi, burada A bəndidə düzgün ola bilərdi. 60-da cavabımız oldu A bəndi. Sual 61. Şəkil sxemə əsasən uyğunluğu müəyyən edin. Deməli, şəkil sxemə əsasən uyğunluğu müəyyən edin deyir. Baxırıq, birincidə nə yerləşir? Horse. Deməli, 1-də horse, 2 graben, 100 horse. Deməli, 61-də cavabımız D bəndi. Sual 62. Aşağıdakı bəndlərdən hansı litosfer tavalarının verilmiş sərhədinə aid deyil? Divergent sərhəd veribdir. Litosfer tavalarının bir-birindən kənarlaşma sərhəddidir, düzdür. Bu zonlarda Azor və Pasxa kimi adalar okean səthindən çıxıb yaranmışdır, düzdür. Orta okean silsiləsi yaranır, düzgün fikirdir. Okeanlarda bu zonlar rift dərələri adlanır. Litosfer tavaları bir-birilə toqquşma sərhəddidir. Okeanlarda bu zonlar rift dərələri adlanır. Yəni rift dərəsi formalaşır, düzgün fikirdir. Litosfer tavalarının bir-birilə toqquşma sərhəddidirsə, bu konvergent sərhəd olmalıdır. 60-cı cavabımız Y bəndi. Sual 63. Qviana, Anabar, Dekan qalxanları müvafiq olaraq hansı platformalara aiddir? Qviana bilirik ki, Cənubi Amerikadır. Anabar Sibir olmalıdır. Dekan da Hindistan. 63-cü cavabımız Y bəndi. Sual 64. Dövrü sürətdə qaynar su və buxar püskürən isti bloklara daha çox hansı adda rast gəlinir? Tasmaniya olmaz, Şri Lanka, Madagaskar, Böyük Britaniya bunlarda olmayacaq. İslandiyada rast gəlinir. 64-də cavabımız B bəndi. Sual 65. Xəritədə hansı geoloji eranı əhatə edir? Daha çox hansı geoloji eralar var idi? Perimdən, Paleozoy, Perim və Trias var. Orada bu Hindistan ərazisi bitişi verilibdir. Ondan sonra gəlir hansı? Yura dövrü. Yura dövründə biraz aralanıbdır. Baxın, bu Yura dövrüdür. Yura dövrü də Paleozoya uyğun gəlir. Ondan sonra aralanan dövr Trias Yura təbaşir gəlir. Təmiz demək olar, Cənubi Amerika aralanır. Afrika materikindən həm Yura dövrü də. Ən müasir dövrdə isə müasir dövr adlanır elə. 65-də cavabımız oldu. Mən Trias Yura təbaşir dövründən danışıb. Niyə Paleozoyu nişanlayıram? Xeyr, Mezozoyu nişanlamalıyam. 65-də cavabımız B bəndi. Sual 66. Geosignal sahədə yerləşən ərazi. Braziliya yaylası olmaz. Labrador olmayacaq. Böyük su ayrıcı silsilə olmaz. Ural dağları yerləşmir. Yapon adaları deyirsə, Yapon adaları geosignal sahədədir. 66-da cavabımız Y bəndi. Sual 67. Rift zonası adlanır. Gəlin, baxaq nədir? Orta okean silsilələrinin oxu boyu uzanan dərələr. Bu düzgün olacaq. Buzlaq qırıntı materiallarının ibarət təpə və tirələr səhvdir. İqlimi çox quraq keçən ərazilərdə küləyin qumu sovurduğu sahələr uyğun deyil. Platformanın qalın kristalli surlarından təşkil olunmuş NN sahələri adiyyat yoxdur. Vulkanların zirvələrində partlayış nəticəsində yanan qıfa bənzər çökəkliyi bunun da adiyyatı yoxdur. Deməli, orta okean silsilələrinin oxu boyu uzanan dərələr rift zonası adlanır. 67-ci cavabımız A bəndi. Sual 68.
Xəritə sxem hansı geoloji dövrü əhatə edir? Bayaq da bunun haqqında danışdım. Bu Yura dövrüdür. 68-ci cavabımız B bəndidir. Sual 69. Geoloji keçmişdə Lavrasiya qrupunun tərkibində olmuş müasir materiklər üçün ümumi əlamətləri müəyyən edin. Biri Şimali Amerikadır, biri də Avrasiyadır. Gəlin baxaq görək. Üç yarımkürədə yerləşirlər səhvdir. Tropik siklonlar və muson çöllərinin tərsinə məruz qalırlar. İki düzdür. Alp və Kimmeri qırşılığında yaranmış dağlar mövcuddur. Uyğun olacaq. Günəşin zenitdə olma prosesini müşahidə etmək mümkün deyildir. Mümkündür. Bütün saat qurşaqlarına yerləşirlər səhvdir. 2-3 uyğun gəlməlidir. 69-da cavabımız Y bəndidir. Sual 70. Subduksiya zonasında yerləşir hansı? Bunlar divergentdir. Azorundan pasla. İslandiyada olmaz. Bəqədəs yerində da olmaz. Bunlar veribdir. Hamısı divergent sərhəddə aiddir. Bir dənə burada aliyyət adalar subduksiya zonasına aiddir. 70-də cavabımız C bəndidir. Sual 71. Xəritə sxemi əsasən cavan platformaları müəyyən edək. Bu cavan platformalar hansıydı? Qərbi Sibir, Turanovalı 3, 4. 71-də cavabımız D bəndidir. Sual 72. Sahil okean litosfer tavasını Afrika litosfer tavasından fərqləndirən xüsusiyyəti tapın. Gəlin tapaq. Yalnız okean tipli sahil okeanı Afrika. Yalnız okean tipli yer qablanmalıdır. Bu düzgün fikirdir. Antarktida litosfer tavası ilə həmsərhəddir. Hər ikisi fəaliyyətdə olan vulkanlar mövcuddur. Sahil okean və Afrika litosfer tavasında var hər ikisində. Konvergent sərhədlərə malikdir. Fikirləşə axın var. Divergent sərhədlərə malikdir deyir. Deməli, konvergent sərhədlər mövcud idi. Divergent sərhədlər hansı hissədə ola bilər? Sahil okeanda. Deməli, həm konvergent, həm də divergent sərhədlərə malikdir. Bu da oxşar cəhətdir. Yalnız okean tipli yer qabına malikdir deyirsə, bu artıq sakit okean litosfer tavasını Afrika litosfer tavasından fərqləndirən xüsusiyyətdir. Cavabımız A bəndidir. Sual 73. Doğru fikri müəyyən edin. Kainozoyun neogen dövründən müasir dövrə dək davam edən tektonik proseslər neotektonik proseslər adlanır. Bu düzdür. Fujiyama və Etna vulkanları adalarda yerləşdiyindən okean tipli yer qabığında püskürən vulkanlar hesab olunur. Səhv fikirdir. Zəlzələnin yerin daxilində yarandığı sahə nə idi? Hipocentr olmalıdır. Elbrus və Qafqaz dağlarının yeganə fəaliyyətdə olan vulkandır. Sönmüş vulkandır. Palçıq vulkanların yer səthində axdığı kütlə nə adlandı? Saz adlanır. Deməli 70-də cavabımız A bəndidir. Sual 74. Xəritə sxemi əsasən zəlzələlərin baş vermə ehtimalı daha böyük olan əraziləri müəyyən edək. Gəlin eləyək görək. 2, 1, bunlar ümumiyyətlə səhvdir. 3 səhvdir. 5 səhvdir. 4 uyğun gəlir. 4 və 5-i versin səhv götürərik. 1 və 4-ü deyirsə. Deməli, burada deməli əslində işarə yoxdur. Mən nəyə xətt çəkmişəm bilmir. Xəritə bulanıq düşübdür. 1 və 4-də olacaq. 1 və 4. 74-də cavabımız oldu. B bəndidir. Sual 75. İzoseyslər adlanın. Seysmik xəritələrdə eyni zəlzələ gücünün hiss edildiyi nöqtələri birləşdirən xəritlər. Bu düzgün fikirdir. Keçək növbəti variantda. Orografik xəritələrdə eyni mütləq hündürlüyə malik olan nöqtələri birləşdirən xəritlər. Yəni, daha çox orografiya sözü orog, yəni dağ deməkdir. Dağları düzənlikləri göstərilən xəritələrdir. Eyni mütləq hündürlüyə malik olan nöqtələri birləşdirən xəritlər uyğun gəlməyəcək. Xəritələrdə generalizasiya kəmiyyətinin eyni olduğu nöqtələri birləşdirən xəritlər səhv fikirdir. Xəritələrdə qütb ulduzun görmə bucağının eyni olduğu nöqtələri birləşdirən xəttlər səhvdir. Xəritələrdə günəş şüanın düşmə bucağının eyni olduğu nöqtələri birləşdirən xəttlər səhv fikirdir. Deməli, seysmik xəritələrdə eyni zəlzələ gücünün hiss edildiyi nöqtələri birləşdirən xəttlər izoseyslər adlanır. 75-də cavabımız A bəndidir. Sual 76. Avrasiya və Hind-Avstraliya litosfer tavalarının toqquşması nəyə səbəb olmuşdur? Himalay dağlarının yaranmasına düzgün fikirdir. Buna plus qoyuruq. Sahil okeanda Deməli, bu düzgün fikirdir. Sahil okeanda Kuril və Aleut adalarının yaranması səhvdir. Hind okeanında Madagaskar adasının yaranması səhvdir. Etna və Fujiyama vulkanlarının püskürməsi səhv fikirdir. Qviana yaylasının parçalanaraq denudasiyaya məruz qalması bu da səhv fikirdir. Bir dənə Himalay dağlarının yaranması düzgün fikirdir. A bəndi. Sual 77. Xəritə sxemi əsasən Şərqi Avropa
Və Çin Koreya platformalarına uyğun gələn müvafiq ərazilər hansılardır? Şərqi Avropa deyirsə 2-dir. Çin Koreya platforması da deyirsə 5 olacaq. 2 və 5 uyğundur. 77-də cavabımız A bəndi. Sual 78. Himalay dağları hansı litosfer tavalarının toxuşması nəticəsində yaranmışdır? Bayaq da dedik, Avrasiya və Hind Avstraliya tavalarının toxuşması nəticəsində yaranıb. 78-də cavabımız A bəndi. Sual 79. Paskal adası hansı tavaların divergent səhətində yerləşir? Nazka və Sahil Okeanı. Avrasiya və Sakit Okeanı deyə Nazka və Cənubi Amerika. Avrasiyanda çıxdıq, Şimali Amerikanda çıxdıq. Mən Nazka ilə Cənubi Amerikanın alt dağları yaranıbdır. Bu digər variantda çıxdı. Nazka və Sakit Okeanı divergent sərhədində yaranıb. Paskal adası. 79-da cavabımız A bəndi. Sual 80. Şimali Amerika və Avstraliya litosfer tavanın divergent zonasında yerləşir. Oldu torpaq olmaz. İslandiya uyğun gələr. Şri Lanka adasından çıxırıq. Tayvan, Saxalin olmaz. 80-də cavabımız B bəndi. Sual 81. Orta Atlantik dağ silsiləsi üzərində yerləşən adalar hansılardır? Gəlin baxaq. Videomuz qeyd olunur. 1. İslandiya düzdür. 2. Pasxa səhvdir. Aleut adası uyğun gəlir, müqəddəs yerinə uyğun da Kürülüdə çıxırıb. 1 və 3 uyğun gəldi. 81-də cavabımız D bəndi. Sual 82. Müqəddəs yerinin adası hansı tavanın divergent sərhədində yerləşir? Ən aşağıya düşdüyü üçün deməli burada ola bilər. Afrika və Cənubi Amerika. Şimali Amerika olmaz, Avrasiya olmayacaq, Avrasiya olmuş. Afrika və Cənubi Amerikaya uyğun gəlir. 82-də cavabımız oldu D bəndi. Sual 83. Nazka və Cənubi Amerika litosfer tavalarının toqquşması nəyə səbəb olmuşdur? Ant dağlarının yaranmasına. Bu düzgün fikirdir. Sahil Okeanı Marianovun formalaşmasına səhvdir. Atlantik Okeanı İslandiya müqəddəs yerinin Azor adalarının yaranmasına səhvdir. Kamerun Kilimanjaro vulkanlarının püskürməsinə səhv fikirdir. Braziliya yaylasının parçalanaraq denudasiyaya məruz qalmasına da səhv fikirdir. Yəni Nazka və Cənubi Amerika toqquşaraq Ant dağlarını yaradıb. 83-də cavabımız A bəndi. Sual 84. Alp qırışıqları hansı geoloji erada baş vermişdir? Bu kainozoydur. Kainozoyumuz da 84-də cavabımız yer bəndi. Sual 85. Xəritə sxemi əsasən Filippin tavasını müəyyən edin. Filippin deməli 5-də yerləşir. 85-də cavabımız yer bəndi. Sual 86. Doğru fikri müəyyən edin. Şimali Amerika materiki geoloji keçmişdə Lavrasiya qurusunun tərkibində olmuşdur. Deməli A düzgün fikirdir. Buna plus qoyuruq. Seismik xəritədə eyni güclü təkanların hiss edildiyi məntəqələr birləşdirən xəritlər ipslər yox, izoseislər adlanırdı. B səhvdir. 21 martda Bakıda günəş şüaları 90 dərəcə buz altına düşə bilməz. Ancaq tropiklər arasından düşür. Bakıda və London şəhərləri arasında 6 saat yerli vaxt fərqi var. 3 saatdan 200 dəqiqədir. Bu 6 saat eləməz. Bunu çıxırıq. Zəlzələnin yer səthindəki proyeksiyası hipocenter adlanır. Xeyr, episenterdir. 86-da cavabımız oldu. A bəndi. Sual 87. Sahil Okean litosfer tavası hansı litosfer tavası ilə həmsərhəd deyil? Filippinə çıxdı, Nazkanı çıxırıq. Sonra Hind, Avstraliya, Antarktidan çıxırıq, Afrika qaldı. 87-də cavabımız Y bəndi. Sual 88. Elervin diaqramını tamamlayan bəndi müəyyən edin. Perin və daş kömür. Trias, Yura, Təbaşir. Yox. Kemri, Ordovik, Silur, Dövüyon. Daş kömür, Perin. Bu da hansına düşdü? Hertzin qırışıqlığına. Hertzin qırışıqlığı mərhələsindən uyğun gəlir. Mezozoy geoloji yerləsi aiddir. 4-cü dövr buzlaşması baş vermiş və müasir relif yaranmışdır. Səhv fikirdir. Paleozoy erasının əvvəllərinə aid olan geoloji dövrlərdən hesab olunur. Səhv fikirdir. Əvvəllərinə yox, axırına. Yer səthinə kütləvi lava püskürmələri baş vermişdir. Bu da arxiv və protozoyda baş verdiyindən yox. Daha çox planetar inkişafda baş verir həmin bu məsələ. Bu da uyğun olmaz. 88-də cavabımız oldu. B bəndi. Sual 89. Okean tipli yer qabığında püskürən vulkanlar hansılardır? Hekla, Manolya uyğundur. Etna, Fujiyama, Pozor, Bandarbunga, Ruiz, Rapaxi, Vezuvi, Kamerun, Kotabaxi. Bunlar da hamısı pozlu variantı. Yəni, Hekla İslandiyadadır, Manaloa Manakiyadır, Sahil Okeanda yerləşir.
Burada bir dənə Riyapa yoxudur. Onu da deməmişdim. Bu Yeni Zelandiyada yerləşir. 89-da canımız A bəndi. Sual 90. Orta okean dağ silsiləri üzərində yer alan adalardan deyil. Deməli, İslandiya, Azor, Müqəddəs Yelena, Pasxada çıxırıq. Aleut deyirsəm, Aleut uyğunluğu pozur. 90A. Sual 91. Elirvin diaqramı tamamlayan bəndi müəyyən edin. Devon və Silur. Kimri Ordovik, Silur, Devon. Bunlar hamısı düşdü. Kaledon qırışıqlığını. Kaledon qırışıqlığı mərhələsinə uyğun gəlir. Tez okeanın parçalanması ilə Aralıq, Qara, Xəzər və Aral dənizləri bir-birindən ayrılmışdır. Deməli, nə deyir burada? Kaledon qırışıqlığı mərhələsinə uyğun gəlir, düzdür. Tez okeanın parçalanması ilə Aralıq, Qara, Xəzər və Aral dənizləri bir-birindən ayrılmışdır. Bu səhv fikirdir. Kainozoya aiddir. Ant Kordilyer dağları yaranmışdır. Kainozoyda olubdur. Kimmeri qışılığı baş verir, mezozoya aiddir. Lavrasiya və Gondvana parçalanan müasir materiklər əmələ gətirir, mezozoya aiddir. 91-də canımız B bəndi. Sual 92. C qrup test tapşırıqları. Xəritə çıxımı əsasən dünya okeanının dibində surların daha cavan olduğu əraziləri müəyyən edək. Bu uyğun olacaq 1-ə, 3 və 6. 1, 3, 6. 92-də canımız A bəndi. Sual 93. Fərqli və oxşar cəhətlər Elervin diaqramı kömək ilə yazaq. Ərəbistan tavası, litosfer tavası. Matrik tipli yer qabından ibarətdir. 1. Kiçik litosfer tavasıdır. Hər ikisi okean tipli yer qabından ibarətdir. Filippin. Avrasiya tavası ilə toqquşma zonasında Azərbaycan yerləşir. Bu da Ərəbistana aiddir. 1-ə 1, 4, 2-yə 3, 3-ə isə 2. 93-də canımız olmalıdır. Hansı variant? D variantı. Sual 94. Verilən ərazilər geotermik pillərin daha böyük və daha kiçik olmasına görə qruplaşdırın. Qruplaşdıraq. Daha böyükdür isə Meksikada kiçikdi. 1. Kap dağları böyükdür. İslandiyada kiçikdi. Koreyada böyükdür. Apeninində kiçikdi. 1, 3, 5. Mərkəzi Avstraliyada böyükdür. 1-ə, deməli, 2, 4, 6. 2-yə 1, 3, 5. 94-də cavabımız oldu. Y bəndi. Sual 95. Müvafiq olaraq Kaledon, Hertsi, Mezzoy və Alp qırışıqlı mərhələlərində yanılan dağları seçək. Bunu sırayla Alp qırışıqlığına deyirsə, baxaq ki, Skandinaviya, bax, burada pozubdur. Himalay, Kunlun, Şan, Pamir və Qafqaz. Kunlun dağları deməkdir. Qafqaz. Digər hissədən baxaq. Pireynəy, bax, Mezzoyda deyil. Avtomatik deyilə çıxdı. Sxeto, Alim, Pamir. Pamir də pozur burada. Ant dağları Kaledonun yerləşmə sıranı pozub. Appalaz Kaledon hərsinə uyğun gəlir. Kordilyerin qayalı dağlar hissəsi və Alp qırşılığında Qafqaz dağları uyğun gəlir. 95-də cavabımız A bəndi. Sual 96. Neotektonik hərəkətlərin təbiətdə səbəb olduğu katakolizmləri müəyyən edin. Daxili proseslərlə yaranacaq toz buruqlarında quraqlıqlar olmaz. Vulkan sürməsi zəlzələ düzgündür. Tayfun güləşləri sellər uyğun deyil. Daşqınlar, meteorit yağışlar uyğun deyil. Turşulu yağışlar, qar sıxıntıları uyğun deyil. 96-da cavabımız oldu. B bəndi. Sual 97. Xəritə çıxımda Afrika və Ərəbistan tavalarının eyni istiqamətdə hərəkət etməsinə baxmayaraq bir-birindən uzaqlaşmalarını və Qırmızı dənizin rif dərəsi boyunca öz sahəsini genişləndirməsinin səbəbi nədir? Afrika platformasının Ərəbistandan daha cavan olması bu düz fikir deyil. El proseslərinin aktiv olması deyil. Qırmızı dəniz və ətrafında vulkanizm proseslərinin pasivləşməsi səhvdir. Afrika platformasının bünövrəsinin kristallik suxurlardan təşkil olunması səhv fikirdir. Ərəbistan tavasının daha çox sürətlə hərəkət etməsi bu düzgün fikirdir. Deməli, 97-də canımız oldu. D bəndi. Sual 98. Geosignalın inkişafının mərhələlərini ardıcıllıqla sıralayaq. Çox asan olacaq. 1. Bir hansındadır. Sonra gələcək 4. Görürsünüz, əvvəl deməli boşluqdur. Sonra qalxma var. Sonra təmiz dağdır. Antiklinallarla sinklinallar birləşir. Dağları yaradır burada 3-də. Sonra isə platformaya çevrilir 2-də. 98-də cavabımız C bəndi. Sual 99. Verilmiş vulkanları ekvatordan şimal qütbünə doğru sıralayın. Ekvatordan şimal qütbünə doğru.
Sıralayaq. Kamerun 1 uyğundur. 4. Orisaba uyğundur. Sonra gəlirlər. 1, 4, 2. Vezuvi. Sonra gələcək 3. Kliyoto sopkası. Sonra gələcək Hekla artıq Şimal Qütbü dairəsindən yaxındır. 142, 35, 99-da canımız D bəndir. Sual 100. Xəritə çıxımına əsasən 135 milyon il əvvəlki quru sahələrinin uyğun gəldiyi müasir materikləri müəyyən edin. Baxaq görə hansı materiklərdir? 1. Şimali Amerika, 2 Avrasiya, 3 Cənubi Amerika, 4 Afrika, 5 Avstraliyadır, 6 isə Antarktidadır. Burada cavab oldu C bəndi 100-də. Sual 101. Afrika və Ərəbistan tavalarının doğru hərəkət istiqamətini müəyyən edin. Deməli, bir-birindən aralanmır, sıxılma getmir bu hissədə. Oxlanış hissə şimal istiqamətində olmalıdır. Burada yenə aşağı gedib səhvdir, sağ-sol edir. İkisi də şimal istiqamətində hərəkət edir. Sadəcə Ərəbistan litosfer tavası bayaq sualda deyil, sürəti daha çoxdur. 101-də cavabımız deyə bəndir. Sual 102. Dağların yaşı ilə seysmikliyi onların arasındakı qanuna uyğunluğunu düzgün göstərdik. Qrafiki müəyyən edin. Nə deyir burada? Deməli, yaşı artdıqca seysmik artmaz, azalmalıdır. Ona görə də 102-də cavabımız B bəndi. Burada artanı göstərir bu səhv fikirdir. Sual 100. Uyğunluğu müəyyən edin. Deməli, bu hansı idi? Deməli, Yura dövrü 2-də B idi. Yuradan sonra gəlir təbaşir. 2 olan dövrdə paleozoidaydı, triyas dövrüydü. Üstdə də A. 1-ə S, 2-yə B, 3-ə A. 103-də cavabımız C bəndi. Sual 104. Xəritə çıxımlardan hansında litosfer tavlarının hərəkət istiqamətləri doğru verilmişdir? İstiqamətlərdən baxsaq, deməli, B bəndində doğru verilibdir. 104-də B-dir. Sual 105. Antarktida litosfer tavasının sərhəd olduğu tavaları seçin. Sahil Okean düzdür. Hind Avstraliya düzdür. Avrasiya səhvdir. Karib olmaz. Filippin olmaz. Cənubi Amerika ilə olar. 1, 2, 5. 1, 2, 5 hansındadır? 105-də cavabımız B bəndidir. Sual 106. Doğru və yanlış fikirləri gəlin buradan uyğunlaşdıraq. Deməli, qədim platformaların bir növrəsi kriptozoida, cavan platformaların isə fanozoida əmələ gəlmişdir. Bu düzgün fikirdir. Platformalar quruluşuna görə kristallik bir növrə və örtüş qatlarından ibarətdir. Düzdür. Platformalar sipər və qalxmış ərazilərində maqmatik metamorfik süxurlar sətə çıxır. Düzdür. Platformalar yer qabının hərəkətli sahələri olub, tavaların kənar hissələrində yerləşirlər. Bu da səhv fikirdir. Deməli, burada Y bəndi uyğun gəlməlidir. 106-da cavabımız Y bəndi. Sual 107. Litosfer tavalarının müasir hərəkətlərinin nəticəsində Ərəbistan yarımadası sürətlə Afrikaya yaxınlaşır. Bu səhv fikirdir. Appalac, Ural və Skandinaviya dağlarının hündürlüyü artır. Bu fikir bir dənə qalsın. Tavaların konvergent sərhədlər boyunca seysmiklik azalır. Divergent sərhədlər boyunca isə artır. Bu uyğun fikir deyil. Aralıq dənizi tədricən qapanır. Appalac, Ural, Skandinaviya dağlarının hündürlüyü də deməli, müasir hərəkətlərin nəticəsində artır. Bunlar qədim dağlar. Bunların hündürlüyü artmaz. Aralıq dənizi tədricən qapanır. Bu düzgün fikirdir. Somali yarımadası Afrikadan uzaqlaşır. Düzgün fikirdir. Qırmızı dəniz rift dərəsi boyu öz sahəsini genişləndirir. Bu da düzgün fikirdir. 4, 5, 6-ya baxırıq. Cavabımız 107-də cavabımız oldu. Nə? C bəndi. Sual 108. Videomuz qeyd olunur. Aha. Sual 108. Doğru olmayan ifadəni müəyyən edin. Edək. Platforma quruluşuna görə kristallik bir növrə və örtüş qatlarından ibarətdir. Düzdür. Ant dağları Cənubi Amerika və Nazka tavalarının subduksiya zonasında yerləşir.
Düzdür. Geoloji keçmişdə yer qabığının inkişafı, transqressiya və reqressiya mərhələlərinin növbələşməsi ilə müşahidə olunmuşdur. Düzdür. Kölgənin uzunluğu gündüzün ilk və son saatlarının ən böyük, günorta vaxtı isə ən kiçik qiymət alır. Düzdür. Martın 21-dən başlayaraq yer kürəsi fəzada elə vəziyyət alır ki, günəş şüaları cənub yarımkürəsini daha çox işıqlandırır, səhvdir, daha az işıqlandırmalıdır. 108-də cavabımız oldu. Y bənd. Sual 109. Təbaşir dövrü göstərilmişdir. Trias, Yura, Təbaşir deyir. A olmaz müasir dövrüdür. Bu Yura dövrüdür. Bu Trias, yəni Paleozoy dövrünə aiddir həm də. Mən bunları bir də deyim. Bu müasir dövrdə çıxdı. Burada Trias dövrüdür, kiçikdir. Bu Triasdır. Burada sonra hansı gəlirdi? Yura dövrü. Deməli, bu müasir idi, bu paleozoy dövrü idi, bu trias dövrünə uyğun gəlir. Burada yura dövrüdür, aralanıbdı artıq gördüyünüz kimi Hindistan. Digərində isə artıq bu təbaşir dövrüdür. Cənubi Amerikada bu hissədən deməli, uzaqlaşıbdır. 109-da cavabımız A bəndi. Sual 110. Uyğunluq pozulmuşdur, vulkanları veribdir. Pinatu bu... Sudet dağlarındadır, 5-də səhvdir. Kamerun, Atlas dağlarında deyil, Vezuvi, Apenindədir, düzdür. Lyulyako vulkanı alt dağlarındadır, Kalima, Kordilyerdədir, düzdür. 4 və 5-də uyğunluq pozulub, 110. 110-da cavabımız B bəndi. Sual 111. Verilmiş vulkanları şimaldan cənuba doğru sıralayın. Ən şimaldan ən cənuba doğru. Deməli, 4 verib. 4-də baxırıq, Rabeyxu pozulub. 1. Kotopaxi pozulub. 2. 3 verib. 2 mi gələr, 3 mi gələr? Təbii ki, 3 gəlməlidir. Popocatépetl vulkanı. Sonra gələcək 2. Sonra gələcək 1. Kotopaxi. 4 və 5 qaldı. San Pedro'dan sonra Rabeyxu vulkanı gəlməlidir. 4. Deməli, cavabımız oldu 111-də B variantı. Sual 112. Uyğunluq gözlənilmişdir hansında? Fujiyama Tianşanda yerləşmir, Kilimanjaro Əcdağ dağlarında yerləşmir, Vezuvi vulkanı Karpat dağlarında deyil, Lyulyako Alp dağlarındadır, Orisava Kordilyerdə 1 və 2 düzgün fikirdir. 112-də cavabımız A bəndi. Sual 113. Vulkanizm haqqında fikirlərdən hansı səhvdir? Vulkanizm prosesi materik tipli tavalarda baş verirsə, yer səthindən tuş tərkibli lava çıxır. Bu düzgündür. Etna, Hekla, Krakatau vulkanları litosfer tavalarının konvergens sərhədinin qövsvari adalarında yerləşir. Burada Hekla deməli, konvergens sərhədində yerləşmir. Vulkanik dağların zirvəsində partlayış nəticəsində yanından qıfa bənzər sökəlişlər krater adlanır. Bu da düzgün fikirdir. Əsası tərkibli lavlar daha böyük axıcılıq qabiliyyətinə malik olduğundan onlar yer səthinə daha sakit çıxırlar. Düzdür. Denudasiya proseslərinin nəticəsində aşınmış vulkan boğazına qalıb soyuyaraq bərkimiş lava Mek adlanan qayalı relief əmələ gətirir. Bu da düzgün fikirdir. 113-də cavabımız B bəndi. Sual 114. Şərqi sahildə okean qalxması üzərində yerləşən ada. Deməli, Kunaşır qərbdədir. Odlu torpaq adiyyatı yoxdur. Luson qərbdədir. Tayvan qərbdədir. Pasxa isə Şərqdə yerləşir. 114-də cavabımız B bəndi. Sual 115. Litosfer tavalarının subduksiya zonlarında yerləşən vulkanik adaları seçin. Aleut uyğun gəlir. Kiçik subduksiya zonası deyirsə, Qalapagosu çıxırıq. 2-nin aliyyatı yoxdur. 3. Kiçik Antil uyğundur. Subduksiya zonası 1-3. Marian adlarında çıxdıq buradan, uyğunluğa aidiyyatı yoxdur, subduksiya zonasına uyğun gəlməz. Sonra 4 yoxsa 5, Kuril uyğundur, 1, 3, 4. Havay adalardan yəni ki, uyğun deyil. 5-10-a görə çıxdıq.
115-də cavabımız oldu A bəndi. Aliyot kiçik antil quru. Yəni quru ilə okean tipli tavanın toqquşması daha çox yəni materiklərin sahillərinə uyğun gəlir. Bu cür yəni qaydanı tapırıq. Sual 116. Aşağıdakı bəndlərdən hansı doğru deyil? Platformanın kristal bünövrəsi haqqında fikirlərdir. Burada fiziki faydalı qazıntılar mövcuddur. Yer düzlüyü maqmatik metamorfik suxulardan ibarətdir. Düzlü platforma alt mərtəbəsidir. Qədim tamamilə aşınmış dağların bünövrəsindən aid olan suxurlar qırışıq yatım formasına malikdir. Deyir, qədim tamamilə aşınmış dağların bünövrəsindən aid olan suxurlar qırışıq yatım formasına aiddir. Düzdür. Burada çökmə mənşəli faydalı qazıntılar neft, təbii qaz və daş kömür üstünlük təşkil edir. 116 A bəndi səhvdir. Məcəlimiz A bəndi. Keçək sual 117. Ant dağları necə əmələ gəlir və hansı qırışıqlığa aiddir? Okean tipli tavaların kənarlaşmasından səhvdir. Matek tipli tavaların kənarlaşması səhvdir. Okean tipli tavaların toqquşması səhvdir. Matek tipli tavaların toqquşmasından səhvdir. Matek və okean tipli tavaların toqquşmasından alt qırışıqlığına aiddir. 117-də cavabımız Y bəndi. Sual 118. Kainozoy uyğunluğu müəyyən edin. Kainozoy yerası, mezozoy yerası, paleozoy yerası. Gəlin baxaq. Kaliodun qışılığı baş veribdir. Hansında paleozoydur? 3-ə A gəlir. Buzlar məşəri göllər əmələ gəlmişdir. Hansında kainozoydadır? 1-ə B. Konunun dağlar Tibet yaylası mezozoya aiddir. 2-ə də C. 1 B. 2 C. 3 A. 118-də cavabımız C bəndi. Sual 119. Şərqi Afrika sınma zonasının mərkəzi hissəsində və ona hər iki tərəfində simmetrik olan Şərqi Afrika sınma zonasının mərkəzi hissəsində və ona hər iki tərəfində simmetrik olaraq hansı relif strukturları yerləşir? Düyün və barxanlar səhvdir, qraben və horslar düzdür, karlar, sirklər, platu və tepuilər, moren və trok dərələr olması. Tepuilər Venezuela'da yerləşən masivari deməli relif formasıdır. 119-da cavabımız nə oldu? A bəndi. Sual 120. Şərqi Afrikada litosfer tavalarının aralanması nəticəsində hansı ərazinin Afrikanın tədricən uzaqlaşması ehtimal edilər? Bu, deməli, Somali yarımadasıdır. Kap dağı olmaz, Əhqər yaylası olmaz, Kongo çökəkliyi olmaz, Atlas dağları olmaz. Şərq hissədə yalnız Somali yarımadası yerləşir. 120-də cavabımız Y bəndi. Sual 121. Doğru fikri müəyyən edin. Çökmə suxurlardan ibarət olan kristallik bünövrə platformanın üst mərtəbəsidir. Kristallik bünövrə maqmatik metamorfik suxurlardan ibarətdir. 121-də deməli, A fikri uyğun deyil. Ən qədim platformalar Hersin dağının gəlincəsində yaranmışdır. Arxiv protozoy, bu da uyğunluğu pozur. Platformalar litosfer tavalarının sərhədində tavaların mərkəzindən uzaqda yerləşən hissələrdir. Xeyr, mərkəzində yerləşir. Platformaların kristallik bünövrələrin yer səthindən çıxdığı sahələr, sipərlər, qalxanlar adlanır. 121-də cavabımız deyə olacaq. Sonra maqmatik metamorfik suxurlardan ibarət olan platforma örtü yox, kristallik bünövrə alt mərtəbəsidir. Bu da səhv fikirdir. 121-də cavabımız oldu deyə bəndir. Sual 122. Cədvəldə verilmiş fikirlərin düzgün ardıcılığını doğru yanlış müəyyən edin. Gəlin edin. Alt mantiyada temperaturun yüksək olmasına baxmayaraq, maddənin böyük təzyiq altında olması onları sıxılmış vəziyyətdə saxlayır. Bu doğru fikirdir. Sonra Ant dağları və Peru Novu Sahil Okean və Nazca litosfer tavalarının divergent sərhəddində yaranmışdır. Bu yanlış fikirdir. Deməli, doğru, yanlış. Sahil Okean istisna olmaq, digər böyük litosfer tavaları həm matik, həm də okean yer qabına malikdir. Doğru. Yer qabı ilə üst mantiya arasındakı sərhəd Konra sərhəddi adlanır. Bu da yanlış. Doğru, yanlış. Zamanımız oldu 122-də, D bəndi. Nişanlıya. 123. Cədvəldəki uyğunsuzluğu müəyyən edin. Mantiya əsasən ərimiş, lakin yüksək təzyiq nəticəsində çipləşmiş maddədən ibarətdir. Baxaq görə, ərimiş, yüksək təzyiq nəticəsində çipləşmiş maddədən ibarətdir. Bu, doğru fikirdir. Təbiətdə ən çox yayılmış maqmatik suxurlar qranit və bazaltdır, doğrudur. Yerin geoloji inkişafının ilkin mərhələsində onun səthi su ilə örtülmüş, quru sahəsi çox kiçik olmuşdur. Düzgün fikirdir, amma yanlış yazıbdır. Ona görə C-ni götürürük,
123-də litosfer tavalarının hərəkət nəticəsində lavrasiya və qondvana birləşərək Pangea materikini yaratmışdır, səhv fikirdir. Bunları da çıxdıq, ona görə Hindistan və Ərəbistan yarımadaları geoloji keçmişdə qədim qondvaniyaya aid olublar. Düzgün fikirdir, bunu da çıxırıq. Deməli, yerin geoloji inkişafının ilkin mərhələsində onun səthi ilə su ilə örtülmüş, quru sahəsi çox küçük olmuşdur. Burada düzgün fikirdir əslində. Ona görə də uyğunsuzluq, yəni 123-də olmalıydı C bəndi. Sual 124. Mətində bəhsi keçən materik ilə bağlı cədvəldəki uyğunsuzluğu müəyyən edin. Cənub yarım kürəsinin bu materikə əsasən qütb qisməsi mülayim işıqlanma qurşaqlarında yerləşir. Burada qütb gecə gündüzləri müşahidə olunur. Materik üç okeanla yox, cənub okeanı ilə əhatə olunur. Sualın şərtində səhv var. Uyğunsuzluğu tapaq. Bütün saat qurşaqlarında yerləşir, doğrudur. Üç yarım kürədə yerləşir, o da düzdür. Xəritənin tərtibi zaman sentrik kartoqrafik proyektdən istifadə etmək daha məqsədli uyğundur. Yanlış deyibdir. Sonra nə gəlir? Geoloji keçmişdə qədim lavrasiya qurusuna aid olub. Amma bu da yanlış fikirdir. Sahəsən görə ən kiçik materik hesab olunur. Deməli, A-nı, B-ni, C-ni çıxdı. D-ni də çıxdı. Sahəsən görə ən kiçik materik hesab olunur. Doğru deyib. Xeyr, ən kiçik materik Avstraliya 9 milyon kvadrat kilometr. Bunun isə sahəsi 14 milyon kvadrat kilometrdir. Deməli, 124-də cavabımız oldu. Nə? Y bəndi. Sual 125. Fərqli və oxşar cəhətləri L-R-Venn diaqramının köməyi ilə müəyyən edin. San Pedro Eyyaf-Yatlayakudul. Deməli, vulkanı. Divergent səhətdə yerləşir hansı? 1. Qərb yarımkürəsinin vulkanıdır. Hər ikisi. Subduksiya zonasında yerləşir. Subduksiya. 1-ə aiddir. Okean tipli yer qabanda yerləşir deyirsə, 2-ə aiddir. Deməli, 2-yə 1, 4, 1-ə 3, C-sə 2. 125-də cavabımız oldu, D bəndi. Sual 126. Doğru olmayan fikir müəyyən edək. Gəlin edək ki, hansıdır doğru olmayan fikir. Platforma nisbətən yuxarı qalxmış sahələrində üst sökmə qat nazikdir və burada kristalik bünövrə yer səthindən çıxır. Düzdür. Müasir geosignallarda fəal vulkanik adalar qövsü, ensiz dərin novlar, qırışıq dağlar yaranmışdır. Burada düzgün fikirdir. Qafqaz dağları cavan dağlar olub, geosignalın inkişafının son mərhələsindədir. Xeyr, o platformaya çevrilərdir, səhvdir. Yerin geoloji inkişaf boyunca dəniz və quru mərhələ bir-birini əvəz etmişdir, düzdür. Okean tipli litosfer tavalarının, materik tipli litosfer tavalarının altından batma zonaları, subduksiya zonaları adlanır. Bu da düzgün fikirdir. 126 cavabımız oldu. C bəndi. Sual 127. Cədvəldəki uyğunluğu müəyyən edin. Edək cədvəldəki uyğunluğu. Yerin nüvəsi əsasən dəmir və nikeldən təşkil olunmuşdur. Bu düzgün fikirdir. Amma yanlış verir. Təbiətdə ən çox yayılmış maqmatik suxurlar daş kömür və əhəng daşıdır. Səhv fikirdir. Mantian qalınlığı yer qabanın qalınlığından daha çoxdur. Düzgün fikirdir. Litosfer tavalarının hərəkəti nəticəsində Pangea, Lavrasiya və Gondvana materiklərində parçalanmışdır. Bu da düzgün fikirdir. Parçalanmışdır, düzgün fikirdir, ancaq burada yanlış verib. Hindistan və Ərəbistan yarımadaları geoloji keçmişdə qədim Gondvaniyaya aid olublar, düzgün fikirdir, ama doğruya doğru verib axırı. 127-də zamanımız Y bəndi. Sual 128. Nazca və Cənubi Amerika litosfer tavalarının toqquşması səbəb olmuşdur. Ant dağlarının yaranması. Düzdür. Sahil okeanında Çili və Perinovun formalaşması. Düzdür. Sahil okeanında vulkanik pasta və qövsuvarı aliot adlarının yaranmasına səhv fikirdir. Subduksiya prosesindən baş verilməsinə düzdür. Toxumolko və Orisaba vulkanlarının vaxtaşırıb sükürməsinə səhvdir. Braziliya yaylasının parçalanaraq Dionosiyaya məruz qalmasına bu da səhv fikirdir. 1, 2, 4. 1, 2, 4-ə baxırıq. 1, 2, 4. 128-də cavabımız oldu, D bəndi. Sual 129. Cədvəli əsasən doğru sıraları müəyyən edin. Edək.
Kamerun vulkanı yerleşdiyi ərazi Şərqi Afrika yaylasıdır. Bu Cənubi Afrika yaylası olmalıdır. Fəaliyyətdə olan vulkan. Deməli, bir səhvdir. 2. Popocatépetl vulkanı Meksika yaylasında sönmüş vulkandır. Burada səhvdir. 2 də getdi. Aktiv vulkandır. Etna Sicilya adası fəaliyyətdə olan vulkan. Düzdür. Simbarasu dağlarında sönmüş vulkan. Düzdür. Sonra San Pedro, Kordilyer dağları sönmüş vulkan. Səhv fikirdir. Fujiyama Honshu adası. Burada Kordilyer yox. Olmalı idi hansı dağlar. Özellikle San Pedro fəaliyyətdə olan vulkandır. Fujiyama Honshu adasında fəaliyyətdə olan vulkan düzdür. 3, 4, 6. 129-da cavabımız B bəndir. Sual neçədə qalmışıq? Sual 130. Açıq tipli test tapşırıqları sual 130-dayıq. Hazırda Skandinaviya, Norveç sahilləri ildə 1 sm yuxarı qalxır. Deməli, ildə neçə millimetr qalxar? Bir ildə 10 milli qalxır. Danimarkanın şimal dəniz sahilləri isə ildə 3 millimetr aşağı enir. Neçə metr? 3 millimetr aşağı enir. Qalxma və enmə bu sürətlə davam edərsə, 50 ildən sonra bu iki ərazi arasında neçə santimetr arasında fərq neçə santimetr artmış olar? Deməli, 50 ilə nə qədər gedəcək? 500 milli. Düzdür. Burada nə qədər gedir? 50-nin 3-ə vursaq. 150 milli fərq edir. Deməli, onu da çevirsək, neçəyə santimetre çevirək? Millidir. Bunlar millimetrəni yazıq. 50 santimetre qalxmış olar. 15 santimetre də düşmüş olar. Biri yuxarı qalxır, biri də aşağı düşür. Toplayanda bunları 65 santimetre eləyir. 130-da cavabımız 65 santimetre. Burada yazıq. Sual 131. Kiçik litosfer tavalarını seçin. 1. Karib, Afrika olmaz, Kokos, Filippin, Cənubi Amerika, Hind, Avstraliya uyğundur. Karib, Kokos, Filippin. 1, 4, 6, 131. Sual 132. Fəaliyyətdə olan vulkanları seçindir. Akinliyinə çıxar. Hekla, Vezuvi, Etna, Fujiyama. 3, 4, 5, 6. Burada Makinli dağıdır. Simbarasu sönmüş vulkandır. Sual 133. Tez okeanın qalıqları olan dənizləri seçin. Aralıq, Xəzər, Qaradəniz. 1, 2, 3. Oxud, Yapon, Benin bunların aidiyyatı yoxdur. Sual 134. Uyğunluğu müəyyən edin. Fəaliyyətdə olan vulkanlar sönmüş vulkanlar. Etna fəaliyyətdədir. Qızılboğaz sönübdür. Vezuvi fəaliyyətdədir. Kazbek sönübdür. Fujiyama fəaliyyətdədir. 1-ə ASY, 2-yə BD. Sual 135. Kainozoyda yenidən tektonik hərəkətlərə məruz qalaraq cavanlaşmış dağları seçin. Tian Shan, Altay, Sayan. 1, 4, 6. Sual 136. Paleozoik erasında baş verməmişdir. Deməli, sual 136. Paleozoik erasında baş verməmişdir deyirsə, qədim Tetis okeanının sahəsi tədricən azalmağa başlamışdır. Bu, hansı dövrə aiddir? Kainozoya. Yəni, Paleozoya aid deyil. Kainozoya aiddir. Yazdıq ki, ona görə biri götürdü. Kordilyer dağları yaranmışdır. Bu da Kainozoya aiddir. 136. İkini də götürdü. Pangea qurusu Lavrasiya və Gondvana materiklərinə deməli parçalanmışdır. Paleozoya aid de uyğun deyil. Dördüncü dövr buzlaşması baş vermişdir. Kainozoyu seçirik. Kalyodun ve Yeltsin qırşılığı baş vermişdir. Bizə düzgün olmayan deyir. Böyük Suvazi və Abbas dağları əmələ gəlmişdir. Böyük Suvazi Hertsindəydi. Abbas dağlarının cənubda Hertsindən uyğun gəlir. Şimalı da Kalyodun qırşılığı mərhəsində yaranmışdır. Ona görə də altında götürmürük. Cavabımız oldu 1, 2, 4. Sual 137. Paleozoik erasında baş verən coğrafi hadisələr seçin. Kalyodun və Hertsin qırşılığı baş vermişdir. Düzdür.
Abbalaz və Ural dağları əmələ gəlmişdir, düzdür. Sonra, qədim tez okeanın sahəsi tədricən azalmağa başlamışdır, səhvdir, bu kainozoyda baş verib. Sıxıntı Alin dağları Tibet yaylası yaranmışdır, səhvdir, mezozoyda olubdur. Pangeya qurusu Lavrasiya və Gondvana materiklərinə parçalanmışdır. Burada hansı uyğundur? Paleozoyda olub. 4-cü dövr buzlaşması baş vermişdir kainozoyda. Ona görə də bunu çıxırıq. 1, 2, 5. 137 zamız 1, 2, 5. Sual 138. Kordilyer dağlarında yerləşən vulkanları seçin. Bunu seçin. Taxumulco, San Pedro Antarlarındadır. Popocatépetl, Kilimanjaro çıxar. Orizaba, Uzyamanda çıxar. Zamız oldu. 1, 4, 5. Düzgün fikirdir. Sual 139. Hind-Avstraliya litosfer tavasının sərhəd olduğu tavaları seçin. Avrasiya ilə sərhəddir, Sahil Okeanı ilə sərhəddir, Antarktida ilə sərhəddir, Karibi, Nazka ilə Cənubi Amerikadan çıxırıq. 1, 2, 4. 139-da cavabımız 1, 2, 4. Sual 140. Konvergent sərhəd və divergent sərhəddə uyğun gələn əraziləri seçək. Müqəddəs Yelena adası divergentə aiddir. Pasqa adası divergentdir. Peru çökərliyi konvergentdir. Cənubi Atlantik silsiləsi isə yenə divergent götürək. Kuril adları deyirsə konvergentdir. Deməli, 140-da 1-C-Y, 2-Y, A-B-D düzgün tapdıq. Sual 142. Fərqli və oxşar cəhətlə Eylervin diaqramının köməyi ilə müəyyən edək. Gəlin edək. Yalnız okean tipi yer qabına malikdir. Sahil okean tavası düzdür. Biri A. Antarktida tavası ilə həmsərhəddir. Deyirsə, hər ikisi həmsərhəddir. 3-Y, B-Y. Divergent sərhəddində Müqəddəs Yelena adası yerləşir. Deməli, divergent sərhəddində Müqəddəs Yelena adası yerləşir. Desə, Afrikaya uyğun gələcək 2-yə C. Konvergent sərhəddində Aliot odları və Aliot novi yerləşir 1-ə D. Sonra, fəaliyyətdə olan vulkanlar mövcuddur. Hər ikisində olmalıdır. 3-yə də Y. Deməli, 141-də 1-ə A, D. 2-yə C. 3-yə də B və Y aiddir. Sual 142. Keçək sual 142-yə. Uyğunluğu müəyyən edin. Afrika litosfer tavası, Sahil Okeanı litosfer tavası. Yalnız okean tipli yer qabığına malikdir deyirsə, Sahil Okeanı. Ərəbistan tavası ilə həmsərhəddir deyirsə, Afrika aiddir. Deməli, 1-ə B. Divergent sərhəddində Müqəddəs Yelena adası yerləşir. Bu, Afrikaya aiddir. Konvergent sərhəddində Aliot odaları və Aliot novu yerləşir, Sahil Okeanı aiddir, deyə. Həm materik, həm okean tipli yer qabına malikdir, bu da aiddir Afrikaya. Deməli, 142-də 1-ə B, S, Y, 2-yə A, D uyğundur. Sual 143. Sual 143. Doğru olmayan sıraları müəyyən edin. Doğru olmayan deyil. Trias gəlməlidir ki, Meriya düzdür. Neogen, Ersində olmaz. 2, səhvdir, 2-ni yazaq bura. Devon, deməli, Cambri, Ordovik, Silur, Devon deyirsə, Kaliodona uyğundur. 3-ü çıxırıq. Silur deyirsə, Alpa gəlməz. 2-yə 4, 4-ü götürürük. Perim deyirsə, Hersin qırışıqlığındadır, düzdür. Daş kömür, Perim. Hersin gəlməlidir, 6 da səhvdir. 143-də cavabımız oldu. 2, 4, 6. Sual 144. Fərqli və oxşar cəhətləri Eylervin diaqramının köməyi ilə müəyyən edin. Konvergent sərhədlər, divergent sərhədlər. Litosfer tavalarının ayrılma sərhədləridir. Fəaliyyətdə olan vulkanlara rast gəlinir. Hər ikisində ola bilər. Litosfer tavalarının toxuşma sərhədləridir. Konvergent aid olacaq. Sonra, fəal seismikliyə malikdir. Hər ikisi. Nazka və Cənubi Amerika litosfer tavalarının ortaq sərhəddən uyğun gəlir. Bu da konvergentdir. Y. Deməli, 1-ə C-Y, 2-yə A, 3-ə B-D uyğundur. Sual 145. Doğru olmayan fikirləri seçin. Lava sirk olduqda vulkanın yamazları dik olur. Bu, doğru olmayan fikirdir. Dünyanın ən hündür fəaliyyətdə olan sönmüş vulkanlar Ant dağlarında yerləşir. Bu, düzgün fikirdir. Vulkanların
Vulkanların forması püskürülən lavanın tərkibindən asılıdır. Bu da düzgün fikirdir. Vulkanın konusunun təpəsindəki çökəklik krater adlanır. Bu da düzgün fikirdir. Lava qatı olduqda vulkanın yamacları az meyilli olur. Bu səhv fikirdir. 145-də cavabımız 1 və 5. Sual 146. Hansı litosfer tavaları Afrika litosfer tavası ilə həmsərhəd deyil? Yenə Avstraliyaya baxırıq. Həmsərhəddir. Cənubi Amerika həmsərhəddir. Ərəbistan həmsərhəddir. Filippin deyil. Sahil Okean deyil. Nazka deyil. Deməli 3, 5, 6. 3, 5 və 6. Sual 147. Doğru fikirləri seçin. Lava qatı olduqda vulkanın yamacları dik olur. Bu düzdür. Yerin dərinliklərindəki istilik nəticəsində yeraltı qaynar sular yüksək təzyiqlə səthə çıxaraq qeyzərlər yaradır. Düzdür. Dünyanın ən hündür fəaliyyətdə olan vulkanı Vezuvidir. Səthi örlüyü Lyankodur. Bu da 3 səhv olduğundan götürmürük. Vulkanların forması püskürülən lavanın tərkibindən asılıdır. Düzgün fikirdir. Vulkan konusunun təpəsindəki çökəklik krater adlanmalıdır. Maqmada səhv. Deməli, oldu. 1, 2, 4. 147-də cavabımız 1, 2 və 4. Sual 148. Cədvələ əsasən uyğun sıraları müəyyən edin. Fəaliyyətdə olan vulkanlar, bir də sönmüş vulkanlarımız var. Bunu bilirik. Deməli, 1. Fəaliyyətdə olandır. Kilimanjaro fəaliyyətdə olandır. Elbrus sönmüş vulkandır. Mauna Loa aktiv vulkandır. Fujiyama aktiv. Chimborazo sönmüşdür. Deməli, uyğunluq necə oldu? 1, 2, 6. 148-də cavabımız 1, 2, 6. Sual 149. Avrasiya litosfer tavası ilə həmsərhəd olan tavaları müəyyən edin. Gəlin, baxaq. Afrika həmsərhəd olar, Ərəbistan olar, Şimali Amerika olacaq, Antarktida olmaz, Nazka olmaz, Kokos olmaz. 1, 2, 3. 149-da cavabımız 1, 2, 3. Sual 150. Afrika litosfer tavası ilə həmsərhəd olan tavaları müəyyən edin. Gəlin, baxaq görə Afrika ilə hansıdır? Buna bayaq Avrasiyanı soruşurdu, indi Afrika. İndi Avstraliya ilə deyir, ola bilər. Ərəbistan düzdür. İndi Avstraliya sağında Ərəbistan şimal şərqinə düşər. Karib deyirsə, uyğun gəlməyəcək. 3-ü çıxırıq. Kokos çıxırıq. Afrikaya uyğun gəlmir. Sahil Okean və Şimali Amerika. Deməli, Karib ilə Kokosu çıxdıq. Sahil Okean ilə Afrikanın əlaqəsi yoxdur. Şimali Amerika ilə isə şimal şərq hissədən uyğunluğu var. 1, 2, 6. Diqqətinizə görə təşəkkürlər.